Azərbaycan ərazisinin təxminən 12% ilkin qiymətləndirmələrə görə 1,5 milyon mina və naməlum sayda partlamamış hərbi sursatlarla çirkləndirilib. Müharibənin 2020-ci ildə başa çatmasından bugünə qədər əksəriyyəti mülki olan 361 vətəndaşımız mina qurbanı olub. Onlardan 68-i həlak olub, 293-ü isə ağır yaralanıb. Ümumilikdə Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzünün başlandığı dövrdən indiyədək 3400-dən çox vətəndaşımız minalardan zərər çəkib. Onlardan 358-ini uşaqlar, 38-ini isə qadınlar təşkil edir. Bu məlumatlar Prezident İlham Əliyevin Zəngilan şəhərində keçirilən minaların ətraf mühitə təsirinin azaldılması, təhlükəsiz və yaşıl gələcək üçün resursların səfərbər olunması mövzusunda beynəlxalq konfransın iştirakçılarına müraciətində yer alıb. Beləliklə, Ermənistanın mina müharibəsi davam edir. Bu müharibənin fəsadlarını Telegraf Media qrupunun rəhbəri Aynur Camalla müzakirə edirik. Xoş gördük sizi, Aynur xanım. Xoş gördük. Aynur xanım, deməli, Azərbaycan həqiqətən də dünyada minalardan ən çox əziyyət çəkən ölkədir və bu statusu qazanıb. Elə bu problemə həsr olunmuş tədbirin də məhz Azərbaycanda keçirilməsi təsadüfü deyil, amma bu tədbirin məhz işğaldan azad olunmuş Zəngilanda keçirilməsi hansı anlama gəlir? Bilirsiniz, həmin tədbirdə daha çox diplomatlar, bilirsiniz, beynəlxalq təşkilatların nümayəndələri iştirak eləyirdi, səfirlər iştirak eləyirdi və xaricilərə mən düşünürəm ki, işğaldan sonrakı Zəngilanın durumunu, yəni abad, yenidən qurulmuş, yenidən tikilmiş bir şəhərin təqdimatı baxımından düşünürəm ki, tədbirin yerinin məhz Zəngilan olaraq seçilməsi çox önəmli bir məsələ idi. Çünki 44 günlük müharibədən sonra bütün dünya həmin ərazilərin necə xarabazara çevrildiyini ermənilər tərəfindən görmüşdülər. Bunun video görüntüləri var, foto şəkillər var. Yəni, faktiki tarix var. Biz qısa bir müddət ərzində bu yerləri, Zəngilanı, Füzulini, digər Qubatlını, bizim digər işğaldan azad olunan bölgələrimizi sözün əsl mənasında cənnətə çeviririk. Və bu proses, bu nəhəng bir quruculuq prosesidir, davam eləyir. Düşünürəm ki, bax, dünya da bunu görməlidir və eyni zamanda bunun vasitəsilə də fərqi görməlidir ki, ermənilər 30 il işğalda saxladılar, daşı daş üstə qoymadılar, bütün əraziləri minaladılar, amma biz müharibədən dərhal sonra ora insanların köçməsi, məskunlaşması, yaşaması üçün bir uyğun bir şərait yaratmağa çalışırıq. İnfrastruktur qurulur və hər şeydə Azərbaycanın bilirsiniz ki, öz imkanları hesabına edilir. Yəni, biz bu prosesdə bizə yalnız doğma ölkə olan Türkiyə və bir neçə dövlət bilirsiniz ki, dost ölkələr dəstək olur. Qalan bütün imkanlar Azərbaycanın, belə deyək də, öz resursları hesabına bu işlər görülür, həyata keçirilir. Amma qarşımızda çox, belə deyək də, ağır və ağrılı bir problem var. Siz də çox gözəl qeyd elədiniz. Müharibə bitib. Əslində, indi insanlar rahat şəkildə o ərazilərə getməlidirlər, məskunlaşmalıdırlar, yaşamalıdırlar. Amma bizim qarşımızda duran problemə siz baxın ki, bizim ərazilərimizin, işğaldan azad elədiyimiz ərazilərin altı minalarla doludur. Siz statistikanı dediniz, kifayət qədər mən düşünürəm ki, dəhşətli rəqəmlərdir. Çünki Azərbaycanın ərazisini və əhali sayını nəzərə alanda biz o mina, belə deyək də, minadan əziyyət çəkən ölkə olaraq dünyada az qala birinci yeri tuturuq. Yəni, bu çox kifayət qədər çətin bir məsələdir. Azərbaycan bu problemi aradan qaldırmaq üçün var gücü ilə çalışır. Amma siz təsəvvür eləyin, bu o qədər ağır bir prosesdir ki, biz bütün minalardan demək o əraziləri təmizləmək üçün bizə ən azı 30 il vaxt və 25 milyarddan çox vəsait lazımdır. Yəni, bu çox həm də minaların təmizlənməsi çox bahalı bir prosesdə siz bilirsiniz ki, yəni bunun üçün Azərbaycan var gücü ilə çalışacaq. Amma bu vaxt aparan məsələdir axı. Bir çox hallarda da bizi bilirsiniz qınayırlar ki, bu insanlar öz torpaqlarına, öz yurt yuvasına qayıtmaq istəyir. İnsanlar gedib o yerləri görmək istəyir. Bilirsiniz ki, hamını buraxa bilmirlər. Çünki müharibə bitəndən dərhal sonra siz bilirsiniz ki, bizim bir xeyli insanımız da getdi orada, mülki insanlar. Yəni minaya düşdülər. Bəzən bütöv ailələr
kişilər belə deyək minəyə düşüb həlak oldular. Yəni bunun qarşısını almaq üçün təbii ki, hələ ki ora gediş-gəliş məhdudlaşdırılıb və insanlar tədricən ora keçirilir. Amma bu problemin həlli üçün biz dünyanın diqqətini belə deyək də bu problemə yönəltmək istəyirik. Çünki minadan əziyyət çəkən ölkə yalnız Azərbaycan deyil, axı dünyada münaqişə və müharibə baş vermiş ölkələrin demək olar ki, hamısında siz təsəvvür eləyin ki, bax belə minadan insanlar əziyyət çəkir, insanlar dünyasını dəyişir. Yəni çox belə deyək ki, ağır və mürəkkəb bir prosesdir və bizim də qarşımızdakı düşmən çox təəssüflər olsun ki, o qədər belə faşist təfəkkürlü bir siyasət yürüdür ki, siz inanın ki, bu müddət ərzində Azərbaycan tərəfi o danışıqlar prosesində dəfələrlə bu mina xəritələrini istəyib Ermənistandan, siz də çox gözəl bilirsiniz, amma bu günə qədər onlar bunu verməkdən imtina eləyirlər. Və verdikləri də yanlış olur. Əksər hallarda hətta birini ən düzgün xəritə olaraq təqdim eləmişlər. Onun da cəmi, səhv eləmirəmsə, 15-20% doğru çıxdı. Ya, qalanları yanlış oldu. Və söhbət də çox geniş bir arealda 1,5 milyon minanın və partlamamış belə deyək, sursatın bastırılmasından gedir. Yəni, bunun xəritəsiz də təmizləmək, bu əraziləri minalardan təmizləmək, siz bilirsiniz ki, daha da vəziyyəti ağırlaşdırır. Demək, Aynur xanım, Azərbaycanın təşəbbüsü ilə bu konferans artıq 3-cü dəfədə keçirilir və ölkəmiz qlobal səviyyədə minalanmaya qarşı mərkəz artıq statusunu oynayır. BMT-nin İnkişaf proqramı ilə müəyyən bir sənəd imzalandı, məhz bu minalarla təmizlənməklə bağlı. Bu sənədin əhəmiyyəti nədən ibarətdir? Bilirsiniz, bu kifayət qədər vacib və əhəmiyyətli sənəddir və siz bilirsiniz ki, ümumiyyətlə bu tədbir Azərbaycanda bu yöndə keçirilən tədbirlərdən üçüncüsü idi. Bundan əvvəl Ağdam şəhərində də bizim çox önəmli bir beynəlxalq konferansımız keçirilmişdi, mina təmizlənmə ilə bağlı və bu tədbirdə də sizin də dediyiniz kimi BMT-nin inkişaf proqramı ilə birlikdə bir sənəd imzalandı və bu da bu mina təmizləməyə qarşı birgə tədris belə deyək də o mərkəzinin yaradılması idi. Mən düşünürəm ki, bu təkcə Azərbaycan üçün yox, bütün dünya üçün əhəmiyyətli bir məsələdir. Ümumiyyətlə, biz Azərbaycanda bilirsiniz ki, bu mina təmizləmə ilə bizim agentlik məşğul olur, ANAMA məşğul olur və ANAMA-nın da bu yöndə çox böyük bir belə deyək də təqdirə layiq bir fəaliyyəti var və bu fəaliyyət hər zaman BMT-nin o uyğun müvafiq strukturları ilə belə deyək də uzlaşdırılır. Bəli. Onlar birgə işləyirlər və Azərbaycan ümumiyyətlə bu mina təmizləmə ilə mübarizədə BMT-nin o imkanlarından kifayət qədər belə deyək də istifadə eləməyə çalışır. Hətta qoşulmama hərəkatında da bilirsiniz ki, bu mina təmizləmə ilə bağlı bir qrup fəaliyyətə başlayıb və Azərbaycanın təşəbbüsləri əsasında. Ümumiyyətlə, bu məsələdə siz fikir verin, o dünyada gedən o proseslərdə də, beynəlxalq təşkilatlarda gedən müzakirələrdə, xüsusən də BMT-nin tədbirlərində əsas təşəbbüskər Azərbaycan dövlətidir. Yəni, Azərbaycan bu məsələdə o beynəlxalq hüquqa, belə deyək, uyğun olaraq insanların humanitar hüquqlarının qorunması yönündə çox önəmli və təqdirə layiq addımlar atır və mən düşünürəm ki, bunun da qarşılığı olmalıdır. Çox təəssüflər olsun ki, bax, biz bunu qarşı tərəfdən o lazımı səviyyədə bir qarşılığını ala bilmirik. Çünki Ermənistan kifayət qədər, bilirsiniz, qınanmır. Hətta bir çox hallarda ümumiyyətlə Ermənistanın adı çəkilmir. Sanki bu minaları heç Ermənistan bastırmayıbdır. Amma 30 il müddətində siz də təsəvvür eləyin ki, barbarcasına, vandalcasına bizim ərazilərimiz belə deyək də bu minalarla doldurulubdur, çirkləndirilibdir və bunun da ətraf mühitə bilirsiniz təsirləri həddindən artıq belə deyək də zərərlidir. Bunu biz o cənab prezidentin konfrans iştirakçılarına məktubunda da biz bunu gördük ki, prezident orada necə ürək ağrısı ilə bunları qeyd eləyib ki, həmin o minaların təsəvvür eləyin, hər dəfə bir mina partlayanda onun nə qədər qəlpələri ətrafa səpələnir və onlar plastik, kauçuk materiallardandır və onlar torpağın altında qaldıqdan bir müddət sonra kimyəvi
reaksiyalara səbəb olur və bu da həmin o torpaqların sonralar əkin üçün, təsərrüfat üçün istifadə olunmasında, yəni çox belə deyək də, problemlər yaradır. Çox zərərli belə tullantılar yaranmış olur ətraf mühitdə, təbiətdə. Və bu tədbirlərin keçirilməsinin xatirə xanım bir xüsusi önəmini də mən qeyd eləmək istəyirəm ki, bu tədbir, bu konfrans məhz COP29 öncəsi keçirildi. Siz bilirsiniz ki, Azərbaycan noyabr ayında COP29 tədbirinə ev sahibliyi eləyəcək və bu tədbirdə siz bilirsiniz ki, ətraf mühitlə bağlı çox önəmli qərarlar alınacaq, ümumiyyətlə yaşıl enerji ilə bağlı, yaşıl gələcəklə bağlı və Azərbaycan üçün də bu sahədə, xüsusən də bizim bu işğaldan azad olunmuş ərazilərimizdə bu yaşıl gələcək və yaşıl enerji layihələri üçün çox böyük imkanlar var, potensial resurslar var və mən düşünürəm ki, bax, dünyanın diqqətini bir daha Azərbaycana yönəltmək baxımından həmin o konfransın keçirilməsi çox əhəmiyyətli idi. Aynur xanım, konfransa həm yerli, həm də beynəlxalq təşkilatlardan, digər ölkələrdən yüzlərlə qonaq gəlmişdi və prezident qeyd elədi ki, prezident İlham Əliyev də müraciət ünvanladı qonaqlara və bir sıra məsələlərə toxundu müraciətində və bunun əhəmiyyəti necə olacaq bundan sonra, bu konfransların əhəmiyyəti və bilirik ki, siz də qeyd elədiniz, Azərbaycan işğaldan azad olunmuş əraziləri məhz öz hesabına bərpa edir, yenidən qurma işləri həyata keçirir orada və eyni zamanda bununla bərabər həm də minaların təmizlənməsi prosesini özü həyata keçirir. Düzdür, beynəlxalq təşkilatlardan bəzilərindən dəstək var, çox az miqdarda maliyyə dəstəyi də var, amma əksəriyyətinin, yəni maliyyə dəstəyini daha çox Azərbaycan ayırır maliyyə vəsaitini və eyni zamanda da yenidən qurma bərpa işləri həyata keçirir. Belə beynəlxalq tədbirlərin hansı əhəmiyyət olacaq? Bundan sonra beynəlxalq təşkilatlar Azərbaycana yardım edəcəkmi minaların təmizlənməsi prosesində? Bilirsiniz, biz çox təəssüflər olsun ki, haqqımız çatdığı halda beynəlxalq aləmdən, beynəlxalq təşkilatlardan və dövlətlərdən o lazım olan diqqəti və yardımı istədiyimiz zamanlarda ala bilməmişik. Bu 30 illik münaqişə dönəmində də olub ki, məsələn, 1 milyondan artıq qaçqın köçkünümüz olub, heç vaxt onların hüquqları heç bir beynəlxalq təşkilatın və yaxud da heç bir fövqəli dövlətin yadına düşməyib. İndi də həminki situasiyada mən sözün açığı Azərbaycana hansısa xüsusi bir dəstəyin olacağını düşünmürəm. Ona görə ki, belə bir dəstək olsaydı, ən azı həmin o beynəlxalq təşkilatlar Ermənistanı məcbur eləyərdilər ki, həmin o mina xəritələrini Azərbaycana təqdim eləsin. Çünki bu, ümumiyyətlə, bu humanitar hüquqlar haqqında beynəlxalq konvensiyalara tamamilə zidd olan bir şeydir və üstəlik də bizdə olan məlumat ondan ibarətdir ki, hətta müharibədən sonra, 44 günlük müharibədən sonra və 23 saatlik bir bizim bilirsiniz antiterror tədbirimiz oldu da təxminən 3 il müddətində onlar daha böyük vandallıqla belə deyək də o əlləri çatan ərazilərimizə, imkanları çatan ərazilərimizə mina döşüyüblər. Yəni bu böyük belə deyək də düşmənçilik kimi bir akt baş veribdir Azərbaycan torpaqlarında. Yəni bunun qarşısını almaq üçün hər hansı bir bəyanat bu günə qədər verilibmi hansısa bir beynəlxalq təşkilat tərəfindən, hansısa bir dövlət rəsmisi buna öz etirazını bildiribmi? Təəssüflər olsun ki, biz bugünə qədər bunu eşitməmişik. Bütün beynəlxalq təşkilatlar hələ də güya ki, bizim Qarabağda erməniləri nə vaxtsa blokadada saxlamışıq, hələ də onun davasını bizlə aparırlar. Azərbaycanı tərk edən ermənilərin hüquqlarından dəm vururlar. Halbuki özləri könüllü çıxıb gediblər. Amma burada o minaya düşən mülki insanlarımız, biz heç bir günahı olmayan bilirsiniz, körpə uşaqlar, hətta siz xatırlayırsınızsa, onda atəşkəs dönəmi idi. Bizim Zəhrə adlı bir balamız oyuncaq bilib əlinə aldığı mina partladı. Bəli, gəlinciyin içinə qoyulmuş mina nəticəsində həyatını itirdi. Yəni, onlarla belə faktlar var. Hətta 44 günlük müharibədən sonra ilk olaraq bizim, belə deyək də, o ərazilərə qədəm basanda hətta meyvə ağaçlarının üstündə belə minaların olduğu xüsusi, bəli, minaların olduğu aşkarlandı ki, meyvə dərmək istəyən insanlar, bax, orada həyatını itirsin. Yəni, bilirsiniz, indi minalarla bağlı vəziyyət həddindən artıq çətindir. İndi elə yeni növlü bilirsiniz ki, bu partlamayan sursatlar və minalar istehsal olunur ki, onlar hətta 50 il, 100 il torpağın altında qala bilir, paslanmır və istənilən an onu tapdalayan və yaxud yaxınlığından keçən insana zərər verə bilir. Yəni, siz təsəvvür eləyin ki, biz dinç dövrdə artıq böyük bir rəqəm
rəqəmdir də. 300-dən artıq təxminən insanımız sağlamlığını itirib, şikəst olublar. Bir xeyli insanımız dünyasını dəyişib və onun da böyük əksəriyyəti mülki insanlardır da. Yəni günahsız insanlar, daha çox qadınlar, uşaqlar. Yəni bu statistikaya dünya bir reaksiya göstərmirsə, mən sözün açığı bundan sonra keçirilən o konfransların onların ürəyini yumşaldacağına və Azərbaycana daha fərqli münasibətin olacağını düşünmürəm. Amma buna baxmayaraq mən düşünürəm ki, Azərbaycan da öz humanitar yöndə fəaliyyətinə ardıcıl olaraq davam elətdirməlidir. Yəni onlar pisdirsə pisdirlər, amma bu o demək deyil ki, Azərbaycan haqsızlıq qarşısında susacaq. Və siz bir daha qeyd eləmək istəyirəm. Siz fikir verirsinizsə, biz hər hansı bir problemi qaldıranda ona qlobal nöqteyi nəzərdən yanaşırıq. Heç vaxt ona lokal yanaşma sərgiləmirik. Bu istər ölkə prezidentinin çıxışlarında və attığı addımlarda, qəbul elədiyi qərarlarda, istər də bütövlükdə Azərbaycanda keçirilən bütün tədbirlərdə, beynəlxalq səviyyəli tədbirlərdə heç vaxt yalnız azərbaycanlıların maraqları düşünülmür. Daha çox dünyanın və bəşəriyyətin İnsanlar, maraqları düşünülür. Aynur xanım, biz qeyd elədik ki, hələ də Ermənistanın Azərbaycana qarşı mina müharibəsi davam eləyir. Və təsadüfü deyil ki, Ermənistanda, məhz Ermənistanın paytaxtı İravan şəhərində hazırda da mina istehsal eləyən zavod fəaliyyət göstərir və bu yaxın günlərdə həmin o zavodun fotolarını mən internetdə görmüşdüm, qarşıma çıxmışdı. Və orada qadağan olunmuş piyada əleyhinə minalar istehsal olunur. Məhz 2020-ci ildə müharibədən sonra diversiya qrupları, Azərbaycan ərazisində keçən diversiya qrupları Qarabağ və Şərqi Zəngəzur ərazisində basdırdığı minalarda məhz 2000-ci ildən sonra İravanda istehsal olunan həmin minalardır. Əgər bu beynəlxalq təşkilatlar tərəfindən, beynəlxalq qanunlar tərəfindən qadağan olunursa piyada əleyhinə mina istehsalı, nəyə görə göz yumulur Ermənistanda məhz bu zavodun olması və bu zavodun da mina istehsal etməsinə? Bu həmişə bizim dediyimiz kimi ikili standartın nəticəsidir. Bir daha deyirəm, əgər bunu Azərbaycan eləsəydi, artıq bütün dünya hansısa sanksiyalardan, hansısa bəyanatlardan, qətnamələrdən dəm vurardı. Amma söhbət Ermənistandan gedəndə təəssüflər olsun ki, onlar nə görmürlər, onlar sullar, ümumiyyətlə hər hansı bir problemdən danışmaq istəmirlər. Çox böyük bir vandallıq aktıdır. İnsanlığa qarşı, belə deyək də, böyük bir, belə deyək, qəbul olunmaz addımlardır Ermənistan tərəfindən. Ümumiyyətlə, Ermənistanda belə bir zavodun fəaliyyəti insanlığa qarşı bir belə deyək də, aktdır və bu pislənməlidir. Sadəcə söhbət ondan gedir ki, Ermənistan həm də bax bu faşist əməlini öz xarici siyasətinə çeviribdir və xüsusilə də Azərbaycanla siyasətində bax bundan çox ciddi şəkildə istifadə eləyir və onlar düşünürlər ki, bax bu cür mina xəritələri ilə Azərbaycandakı terrorçuları, yəni erməni terrorçuları onlar geri ala bilərlər, buna ümid eləyirlər və bu da çox bəli, şantaj kimi öz əllərində saxlayırlar. Bunun özü belə böyük bir utanc verici bir hərəkətdir, böyük biabırçılıqdır, amma eyni zamanda da reallıqdır ki, Ermənistan bax bu cür terrorçu hərəkətindən istifadə eləyir. Yəni bu müharibə deyil, bu münaqişə deyil, bu məhz terrordur və eyni zamanda da Ermənistan dövlətinin necə bir terrorçu olduğunu, necə terrorçu mahiyyətə sahib olduğunu göstərmiş olur. Amma çox təəssüflər olsun ki, sizin də dediyiniz kimi dünya bunu nə etiraf etməyəcək, nə də Ermənistana qarşı hər hansı bir addıma atmayacaq. Yenə də güc bizə düşür. Azərbaycan yenə də öz gücü daxilində, öz imkanları daxilində ərazilərini təmizləyəcək. Təşəkkür edirəm Aynur xanım, çox sağ olun. Sağ olun, təşəkkürlər. Qonağım Teleqraf Media Qrupun rəhbəri Aynur Camal idi. Biz mina təhlükəsi ilə bağlı Azərbaycanda keçirilən tədbiri və ölkəmizin bu problemlə mübarizəsini müzakirə edirdik. Orta gün isə qısa aradan sonra davam edəcək.